Kinarənin atası Cəlaldan şok etiraflar. Bu da bunu kullanmaz. Həmin şəxsləri tanıyıram. İndi bəsə gedib ondan çəkiş eləyə bilərsiniz. Solmazla Cəlal ilk dəfə üz-üzə gələcəklər. Mən yenə bilirəm ki, onu solmazlar. Bu da faktdır da, bu da hamısı göz qabağında, buyur. Bir sənə içində nələr gəlmiş bu qızın başına, kəndisi bilə konuşur. O itiraflardan sonra yer yerindən oynayacaq. Çinarəyi görüntülü bağlarım, konuşur, hər şeyi itiraf edər. Sən axtarıram, o dörd uşağı xilas edə biləcəyimi. Beşinci uşaq hardadır? Yatağa bağlı halda, ölmüş halda tapılır. Həmin uşaqların 82 yaşlı atası və anası studiyaya gələcəkmi? Baş alıb çıxıb getmək istəyir. Oğlunu xilas etmək üçün sən axtarır ama gələn ananın fəryadı. Sizə qurbanım, mənim balam ayağı durğusu, ölüm ayağı durğusu altında. Həyatı təhlükədə olan Tərlana kömək edən olacaqmı? İşıqlı dünya özünə həsrət qalmış. Yoxdur, heç yeri yoxdur uşağımın. 14 yaşlı Nigar evdən niyə qaçır? Gəl sən canım qurban. Əsl həqiqətlər üzə çıxacaq. Həyat yoldaşının və övladlarının sənədlərini götürüb yoxa çıxan Anar. Mənə gəl vurarlar, ağlayıb telefonda. O hardadır? Bugün saat 15:25-də Sən Axtarıram da.